Sure Kino Studiyası'nın İncesenet Yayım Şirketinin istehsalı. Şeyda. Halal Studiyası'nın dublaj redaksiyası təqdim edir. Rollarda iştirak edirlər. Leyla Hatəmi, Parsa Pirusfər, Behzad Fərahani, Məhəmməd Rıza Şərəfniyə və başqaları. Rəssam Hafiz Əhmədi. Səs rejissoru Möhsün Roşən. Səhnə tərtibatçısı Əli Abdullazadə. Bəstəkar Babək Bayat. Ssenari müəllifi Rıza Maqsudi. Rejissor assistenti Əsxər Nəqizadə. Filmin rejissoru Kamal Təbrizi. Burada saxlayın. Çox sağ olun. Düşürük. Nə qədər oldu? 250. Buyurun. Çox sağ olun. Şeyda. Qızım, niyə düşmürsən? Bağışlayın cənab, hərəndinin mənzili buradır. Bəli, buyurun. Buradır. Buyurun. Salamun aleykum. Salam, buyurun. Salamun aleykum. Salamun aleykum. O Quranı ver oradan. Salam. Keyfiniz necədir? Mübarəkdir. Çox sağ olun. Allah mübarək eləsin. Xahiş edirəm, keçin, hoş gəlmişsiniz. Salam. Uzadın. Yavaş, asta olun. Asta. Yarasını təmizləyin. Tərpənmə. Sakit.
Fərhad! Fərhad! Ay balam, hardasan? Bayaqdan səsimi eşitmirsən? Adınızı söyləyə bilərsiniz? Adınız nədir? Ağrı kəsicilərini vurmuşsan? Xeyr, hələ vaxt eləyə bilməmişim. Mütləq vur. Baş üstə. Hamıya vurmaq lazımdır. O xanımlar, baş üstə. Üzr istəyirəm. Amma bu vurduğunuz iğnənin ağrısından dayana bilmirəm. Ah, buna bir çarə eləyin. Oy, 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 oy. Yatsan düzələr. Bu birinin isə heç ağrısı yoxdur. Sinəsindən zəhərli qəlpə çıxarılan şəxs? Bəli. Buna iki qat vurmaq lazımdır. Pəncələrinə bir bax. Qəribədir. Niyə səsi çıxmır? Xanım Fatimi. Xanım Fatimi. Xəlvətə çəkilib burada niyə oturmusan? Qalx görüm. Adam toy günü qəmli olmaz. Hazırlaş. Gedək gəlini gətirməyə. Ağrıyırsan? Qışqır. Ağrıyırsan? Bundan artıq ağrı kəsici vura bilmərəm sənə. Qışqır. Rahatlaşacaqsan. Xanım, üzr istəyirəm. Bir dəqiqə gələ bilərsiniz. Demək istəyirəm. Bu qardaşımızın dərmanı odur ki, gərək bir nəfər daim yanında oturub oxusun. Əlbəttə. Söhbət mahnı oxumaqdan getmir. İndi başa salaram. O Quranı görürsünüz, o öz Quranıdır. Onu gərək götürüb yanında xoş və incə səslə oxuyasan. Arxayın olun ki, halı daha yaxşılaşacaq. Hamının dərmanı bir deyil. Hərənin öz dərmanı var.
Bismillahirrahmanirrahim. Ya eyyuhel muzzemmil. Kumil layla illa qalila. Nisfahu evin gus minhu qalila. Auzet alayhi barattilil Qur'ana tertila. İnna senullaki alayka qawlan thaqila. İnna ناشئت الليل هي أشد وطئا وأقوم قيلا إن لك في النهار سبحا طويلا. Sağ olun. Ay balam, bəs bizə qulluq eləyən yoxdur. Acından qırıldıq ki. Dayanın, sizə kömək eləyim. Hələ də ağrınız var. Səhər yeməyinizi yeməlisiniz. Xanımlar, bağışlayın, mən səhərdən heç nə yeməmişəm. Acından bir təhər olduq. Bəs bizə kim qulluq eləyəcək? Al, nə qədər deyinirsən. Çörəyini yedizdirim. Təşəkkür edirəm. Mən özüm yerəm. Narahat olmayın. Siz işinizdə olun, xanım. Şansım olsaydı, qəlbi orama dəyməzdi. Şeyda, gəl yat. İşıq söndürürəm. Yeyin. Əgər sizə belə çətindirsə, verin özüm yiyərəm. Sizin üçün çətinliyi yoxdursa, mənə də çətin deyil. Məqsədim o deyildi. Mənə rahatdır. Sadəcə əziyyət vermək istəmirəm. Əziyyət deyil, arxayın olun. Siz rahat yeməyinizi yiyin.
Necə də dadlıdır. Pəncərənin arxasında bahar çiçəyi var. Onun ətridir. Adınızı söyləyə bilərsiniz? Necə? Adınız. Adınız nədir? Fərhad. Soyadınız? Soyadımı da istəyirsiniz. Əlbəttə. Hərəndi. Atanızın adı? Bağışlayın, bunları niyə soruşursunuz? Gərək ailənizə xəbər verək. Yox, mən istəmirəm onlar bilsin. Mümkünsə heç kimə bir söz deməyin. Hə, siz buyurun. Yazın xanım. Adım Rıza Mani. Təkcə valideyn deyil, heç kim bilməməlidir ki, biz harada və necə yaralanmışıq. Niyə görə? Bilirsən nə var? Mən Fərhadla sözləşmişik ki, heç kimə bir söz deməyək. Axı yaralanmağımız kimin nəyinə lazımdır? Sizi anladım, bəs dostunuz niyə gizlədir? Əcəb, onun məsələsi lap qəlizdir. Valideynləri bu dəqiqə elə bilir, o əmin amanlı bir yerdə xidmət eləyir. Evin bir oğludur. Ata-anası bilsə, elə yerində infarkt keçirər. Aləm dəyər bir-birinə. Artıq rahat oldum. Burada qalacaqsan. Buranın böyüyü ilə danışdım. Bu düşərgə hamısından əmin amanlıdır. Yaxşı. Gedək oğlum, gedək ananın yanına. Əşyalarını götür, bugündən burada qalacaqsan. Dediklərimi əsla unutma. Başını sal aşağı, xidmətini çək. Heç kimə qoşulma. Birdən könüllü istəsələr, sən heç nəyə qarışma. Sənin üçün burada heç bir qorxu yoxdur. Fikri məndədir? Hə. Hamı arzulayır burada xidmət eləsin. Nə oldu? Vəssalam, arxayın ol. Elə burada qalacaq. İlahi şükür. Gözünü qırpsan, 2 il bitəcək. Dözməlisən. Ana cəhənnəmə getməmişəm, kəskəriydi də. Mənə bax. Sən heç nigaran qalmırsan. Sizdən nigaranam. Niyə narahat olursan axı? Sən Allah özündən müğayət ol. Daha tapşırmıram. Xidmətin bitənə qədər elə burada da qalarsan. Bundan sonrası nə mənim əlimdədir, nə də sizin. Oğul, sözə qulaq as. Buyurun. Bəs paqonların hardadır? Əldə eləməyə imkan tapmamışam. Necə imkan tapmamışsan? Belə bir gündə paqon taxmaq üçün 3 ay təlim görmüşsən. Elədir, əldə eləyərəm. Əgər rahatçılıq istəyirsənsə, gedib yeməkxanada işləyə bilərsən. Nə deyirsən? Rahatçılıq istəməsəm necə? Motosikl sürürsən? Bəli. Gərək məktub, xəbər, aparasan. Gətirəsən? Bəli. Bu təhlükəlidir. Məktub aparan gərək hər yerə getsin. Ön xəttə, əməliyyat məntəqəsinə, arxa cəhbiyə. Daim top tüfəng altındasan. Başa düşürəm. Hamı əvvəlcə belə deyir. Get kapitan Qurbani adını yazdır. Azadsın. Baş üstə. Şeyda, sən elə buradasan? Bilirsən, orada bir yaralı var, ağrısı kəsilmir. Onun üçün. Onun üçün nə? Heç.
Bismillahirrahmanirrahim. Ya eyyuhel musammil. Kumil layla illa qalila. Nisbahu avin gus minhu qalila. Avzid alayhi ve rattilil Qur'ana tartila. İnna sanulqi alayka kavlan sahila. İnna naşa'tel layli ya aşaddu vat'an ve akvam qila. İnna laka fil nahari sabhan tavila. Vazkur isma rabbika ve tabattal ilayhi tabtila. Rabbul mashriqi vel maghrib. La ilaha illahu fattakhizhu vakila. Vasbir ala ma yaqulun vahjurhum hajran jamila. Vazarni vel mukazzinina ulin ni'mati vamahilhum qalila. İnna ladayna ankala ve cehinna. وطعاماً ذا غصة وعذاباً أليم. Mən lap yaxşıyam. Heç bir çətinliyim yoxdur. Bura qərib şəhərdir. Onu tanımaq mümkün deyil. Tanımaq üçün orada yaşamalısın. Ürəyim istəyir həmişə burada qalım. Ürəyim istəyir həmişə burada qalım. Ürəyim istəyir həmişə burada qalım. Bahar çiçəyinin ətri bağın hər yerini bürüyüb. Bahar çiçəyinin ətri onu görmürəm. Onu görmürəm. Amma səsi məni özünə cəzb eləyir. Amma səsi məni özünə cəzb eləyir. Məni eşqə salıb. Ürəyim darıxır. Ürəyim onu görmək üçün sıxılır. Üzünü nə vaxt göstərəcək bilmirəm. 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 Kaş gəlib bizim üçün bir məktub yazardı. Bağışlayın, xanım üzr istəyirəm. Əgər bir kağız qələm olsaydı, biz də bir neçə sətir yazardıq ki, bədbəxt valideynlərimiz övladlarından nigaran olmasınlar. Heç olmasa başımızı qatardıq. Nə oldu? Getdi qardaş, getdi. Getdi bir kağız, bir qələm, bir tıbb bacısı da bizim üçün gətirsin. Darıxdın? Sən nə deyirsən? Nə çox danışırsan? Heç qardaş, deyirəm xoş halına Fərhad. Sən ahını alı eləyə bilirsən, eləmirsən. Yəni ürəyin istəmir. Amma mən ahını alı eləmək istəyirəm, eləyə bilmirəm. Ay, bacarmıram. Niyə? Ahını alı elə? Ahını alı eləyib nə deyim? Deyim, oram ağrıyır. Nə olub axı sənə? Nə olub? Nə olmalıydı? Sən yaranı hamıya göstərə bilərsən. İstəsən la pərraza da çıxara bilərsən. Hamı görsə əzləyər, maç eləyər. Ay, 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 ay. Amma mən həmişə gərək gizlədim. Bundan yaxşı mənzərə yoxdur hərəndi. Var, amma çarəsizlikdən bir tərəfdə durmuşuq. Sən hələ zarafat deyilirsən. Doğrudan nə mərfətsiz adamlarsız. Qardaş, çəkmə.
Çəkmə dayan. Abala, çox insafsızsız. Yeganə şəkildir ki bu xəstəxanada çəkdirir. Heç olmasa elə dayanardız, mən də düşərdim. Biraz yaxınlaşın. Axı özüm dedin gəlmirəm. Siz hələ də burdasız? Kəfiniz yaxşıdır? Hə. Ay xanım, lap biabır olmuşuq. Bundan sonra əlimizdən çətin bir şey gəlsin. Narahat olmayın, yaxşı olarsınız. Siz necəsiz, ağay hərəndi? Yaxşıyam. Deyəsən, lap yaxşısız. Nəysə olub? Niyə gözlərimi açmırlar? Heç nə dəyişilməyib. Dünya hələ həmən dünyadır. Niyə? Mənim çox görmək istədiyim bir şey var. Məsələn, nə? Məsələn, istəyirəm siz bu pəncərəni açanda, görüm ki, bahar nə rəngdədir. Hər halda ola bilsin, sizi də başqaları kimi digər xəstəxanaya köçürsünlər. Niyə? Həkimlər məsləhət eləyib qərara gəliblər ki... Qərarları səhvdir, mən burada qalmalıyam. Əvəzində bundan da yaxşı yerə aparacaqlar. Məncə bura ən yaxşı xəstəxanadır. Əvvəlcə gözlərinizi açacaqlar. Çox güman gün ortadan sonra. Sonra burada qalıb qalmamağınız haqda məsləhətləşəcəklər. Mümkündür, bir dəfəli evə bıraxsınlar. Hə, bu başqa söz. Bağışlayın xanım. İcazənizlə bir söz demək olar. Mən belə düşünürəm ki, əgər bu cənabın gözləri açılsa və baxıb sizin gül cəmalınızı görsə, 100% başqa bir xəstəxanaya köçürülməsini xahiş edəcək. Bu nə sözdür? Yerim rahatdır, elə bu xəstəxanada qalacaq. Amma çox heyif ki, sizinlə şəkil çəkdirə bilmədim. Doğrudan da heyif. Nə çox heyfslənirsən. Şəkildir də çəkdirərsən. Buna bax. Söhbət şəkildən getmir. Bu şəkil bizim üçün bir sənətdir. Bir neçə ildən sonra qızıla bərabərdir. Dilim ağzım qurusun. Elə ki müharibə bitdi, həmin şəkil bilirsən nədir? Sanki bir qızıldır. Ay, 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 ay. Uf. Yəni biz müharibədə yaralanmışdıq. Yaralarımızın hər bir santimetri üçün qiymət təyin olunacaq. Axıq, vay. İndi düşünürəm, görəsən bu həssas yerim üçün qiyməti necə təyin edəcəklər? Baxmayaraq qiyməti bu biabırçılığına dəyməz. Bu nə fikirlərdir düşünürsən Rıza? Nədir, sən düşünmürsən? Axır bu müharibə bir gün bitəcək. O zaman səni dərd elə bürüyəcək ki, artıq ahnalövü saxlaya bilməyəcəksən. Onda bağıracaqsan, cənab hərəndi, bağıracaqsan. Tərpəmin. İndi yavaş-yavaş gözlərinizi açın. Ağrı hiss eləyirsiniz? Əsla. Gözləri hələ iltihablıdır. Təmizləyin. Xeyli yaxşılaşıb. Bundan da yaxşı olacaq. Bağışlayın, siz xanım Fatimisiz? Xeyr. Həkim hazırdır. Yaxşı. Gözlərini bağla. Bağla. Siz nəyiniyirsiniz? Bir neçə gündə bağlı qalmalıdır. Salam, həkim.
həkim, yorulmayasız. Çox sağ olun. Həkim, gözlərim yanır, bir dəqiqəliyə açın. Eybi yoxdur, bu təbii bir şeydir. Heç bir qorxusu yoxdur. Bir neçə gündən sonra tamamilə sağalan kimi gözlərinizi açacaq. Gedək. Bu lap insafsızlıqdır. Nə olub? Axı, nəyə görə mənim gözlərim bu qədər bağlı qalmalıdır? Gözləriniz bağlı qalmasa sağalmaz. Bağlı gözündən xeyri var. Arxayın olun, bahar çiçəyi gözlərinizi açana qədər burada gözləyəcək. Söz verir. Bahar çiçəyinin ətri müqəddəs kəlamdan ətirlənən zaman mən səni bağlı gözlərimin arxasından duyuram. Sənin yaxşılıqlarını və mərhəmətini. Bahar çiçəyini küləyə tapşır. Və əgər məni sən də istəyirsənsə, bu kitabı aramızda olan bir əhd kimi qəbul elə. Əks təqdirdə qoy qalsın. Fərhad Hərəndi. Salam. Salam, cənab Hərəndi. Necəsiz, yaxşısız? Bəli. Yeməyinizi necə yiyəcəksiz? Bəs xanım Fatimə hardadır? Yoxdur, yerinə mən gəlmişəm. Yeməyinizi yiyə biləcəksiz? Nəyə görə yoxdur? Anasının halı pisləşib, gedib ona dəysin. Al, bu da səhər yeməyin. Bugün həkim gəlib sarığı açmalıdır. Sabah da evə buraxılırsan. Bağışlayın, burada stolun üstə Quran var. Onu mənə verə bilərsiniz. Stolun üstündə heç nə yoxdur. Sadəcə bir bahar çiçəyidir. Çox sağ olun. Dəyməz. Bizi yaddan çıxarıb xoşal olmuşsan, hə? İşində ol. Mən artıq gedirəm. Evə buraxırlar. Deyirəm, Hacı Fərad, əgər birdən qarşına xoş xasiyyət, baş aşağı, tərbiyəli, ağıllı bir qız çıxsa, xəbər elə. Xuda hafiz. Hələlik, xoş gəldin. Mənim üçün dua elə. Dua elə ki, bu yaralarım sağalsın. Fərhad. Necə gəldiniz bura? Keyfin necədir oğul? Salamatsan? Yaxşıyam. Buranı necə tapa bildiniz? 3 həftə qabaq gözləyirdik. Özün demişdin ki, əskərliyin bitib, anan özünə gələ bilmir. Heç bilirsən nə qədər axtarıb.
deyin. Sağ salamat size təhvil verirəm. Oğlum. Oğlum. Oğlum yaxşısan. Haradaydın oğlum? Biz nigaran qalmışdıq. Əsas odur ki, sağ salamatsan mənim balam. Heç kim bilməməli ki, biz harada və necə yaralanmışıq. Sizi bildim, bəs dostunuz niyə? Onun məsələsi lap qəlizdir. Ata-anası bilsə, elə yerində infarkt keçirər. Fərhad! Oğlum, gəl çörəyi, yoldan gəlmisən. Bu neçə müddət ərzində də gəlinimizin ailəsi səni daim soruşur. Nə gəlin? Simanı görsən tanımazsan. Maşallah xanım xatın qız olub. Yenə də həmin köhnə dastan? Məyər nəyi var? Yoxdur. Güclə iki nəfəri bir-birinə evləndirmək. Özü də uşaqlıqdan. Yavaş. Atana heç nə demə oğlum. Yoxsa halı çönər. Əsəbləri yaman körlanıb. Borcları çoxdur oğlum. Borc verənlər də borclarını tələb eləyirlər. Fikri səni əl-ayaq eləməkdir. Qızın atası ilə də danışıb. Ana, mən hələ təzə gəlmişəm. Qoyun biraz özümə gəlim. Bir də ki, mən geri qayıtmalıyam. Nəyə görə? İşlərimi səhmana salmalıyam. Yarımçıq işlərim qalıb. Gərək tamamlayım. İşim var cənab. Bu üçün məsuliyyət daşıyıram. Dediniz mühüm bir işdir. İlla mən qapını heç kim üçün açmaram. Yenə də özün bax. Gör bir şey tapa bilərsən. Heç belə bombalamamışdı alçaq. Hər yeri dağıdı, viran qoyub. Yaxşı ki, çox adam olmayıb. Bir dəstəni ətrafdakı şəhərlərə göndərdilər, bir dəstəsi də könüllü səhra xəstəxanasına getdi. Əgər kimisə axtarırsansa, gərək gedib oraları gəzəsən. Burada çətin bir şey tapasan. İnan mənə. Arxayın olun, bahar çiçəyi gözlərinizi açana qədər burada gözləyəcək.
Kardeş gezip aktarma, burada yoktu salam ne? Necesin? Yaran nece? Yaram yaxşılaşıb. Evvelkinə nisbətən çox yaxşıdır. Elə də ağrısı yoxdur. Bir neçə günə lap əvvəlki kimi olacaq. Lap sağlam? Həsab sağlam, əvvəlki kimi. Düppədüz. Amma buralarda işlər heç də yaxşı deyil. Getdikcə pisləşir. Belə getsə, Fatihə. Nədir? Ürəyin dözməyib dalınca gəlmisən? O hardadır? Dedim axı, gəzdik tapmadıq, sən də axtarma, yoxdur. Başa düşmədim. Yəni bütün mələkləri yığıb sakit bir yerə göndəriblər, sakit bir yerə. Fatimə onlarla idi? O ki mələklərin mələyidir. Bax, bir söz deyim sənə. Artıq deyəsən, bunlar yavaş yavaş burdan çıxıb gedirlər. Yəni müharibə bitdi. Onu tapmaq istəyirsənsə tələsməlisən. Ürəyim darıxır. Ürəyim onu görmək üçün sıxılır. Üzünü nə vaxt göstərəcək bilmirəm. Bilmirəm. Salam. Salam oğlum. Əyləş sənə çay süzüm. Sənə nə olub oğul? Niyə belə pərişan olursan? Bir vaxt bu müharibəni başladılar, indi də qutardılar. Axı sənə lazımdır bu işlər. Hə? Nə itirmisən ki? Tapa bilmirsən. Hərəndi. Bəlkə ona bir iş tapasan. Başı qarşısa hər şey düzələcək. Sən narahat olma. İşi hazırdır. O hal hazır ki, vəziyyətdə bir hədisin kifayətdir. Hara oğlum? Mən artıq hər şeyi danışmışam. Düymələrini bağlayarsan. Bugün 5 dəqiqə səndən söhbət eləyəcəklər, sabah da çıxarsan işə. Nə yaxşı oldu. Hacı Kazıminin də ailəsi bu yaxınlarda qızı ilə evimizə gəlmək istəyirlər. İnanın, bu yaxşı plan deyil. Evlən oğul,
Evlensen fikrin dağılacak. Tekçe bu değil. Sizin çetinliklerinizin halli de bu evliliğe bağlıdı. Zahmet olmasa deyin, sizi bura kim gönderip? Bismillahirrahmanirrahim. Cenabınıza aydın olsun ki bizim Hacı Badamkarla qadimdən dostluğumuz var idi. Şükür Allah'a ki o cənab bugün seçilib sayılan möminlərdəndir, sənət əhlidir, dəyanətlidir, imanlıdır, məxsusidir. Allah köməyi olsun. Bizim məsələmiz haqda da sizdən söhbət eləmişəm. Bəli, elədir, xatırlayıram. Telefonda söhbət eləmişik. İndi əgər mümkünsə, siz biraz oğlunuzun fəaliyyəti haqqında danışın, söhbət eləyin. Hüzurunuza söyləyim ki, mən onun haqda yalnız bir söz deyəcəyəm. Bu sözdən onun necə dəyərli, ləyaqətli insan olduğunu anlayacaqsınız. İlk növbədə qeyd edeyim ki, oğlum müharibədə olub. Fərhad, bağışlayın hacı. Fərhad. Siz mənə söz vermişdiniz. Bu adamı mümkündür ömrü boyu görməyəsən. Nə o səni tanıyır, nə də sən onu. Azacıq səbr eləsəydin iş bitmişdi. Bir də ki, kim bilir, biz o otaqda kimin və nəyin haqda danışırdıq. Bu ölkədə işə bu cür düzələ bilərsən oğul, bəs nə bilirdin? Atacan, bu bir daha təkrarlanmasın. Mənim işim var dedi, narahat olma, düzələr. Sizə təşəkkür edirəm, çox sağ olun. Sizə çox zəhmət verdik. Fərhad evdə yoxdur. Valla, hələ buralardaydı bayaq. Onu görmə şərəfinə nail ola bilmədik. İnşallah bizə gələndə onu özünüzlə gətirin. Hökmən gətirin. Sən Allah, bir bizə də gəlin. Baş üstə. Bizdən salam söyləyin. Sizə əziyyət verdik. Xuda hafiz. Salamat. Fərhad. Niyə düşmədin aşağı? Heç yaxşı olmadı. Bunlar kim idi? Fikrin hardadır Fərhad? Ona görə dedim ki, Fazillər ailəsi səni görməyə gəliblər, düş aşağı. O söhbət elədiyin xanım kim idi? Sima idi də. Ürək istəyirdi səni görsün. Mənim də ürəyim istəyirdi onu görüm. Nə qədər tez olsa, bir o qədər yaxşıdır. Bir də gördüm bugün sabah dedilər evlənirik. Sağ salamat. Siz narahat olmayın. Mən lazım olsa gecə də işləyərəm. Təki paltarını vaxtında hazırlayım. Başına dönərəm. Hər dəfə gələndə sənə o qədər əziyyət verirəm. Bu nə sözdür? Təki əziyyəti biz çəkək. Ürəklər qoğuşsun. Şeydə, o qayçını ver mənə qızım. Xoş gəlmisiniz. Narahat eləmədik ki. Bu nə sözdür? Cənab hərəndi nə əcəb gəlməyir? İşi çox idi. Bağışlayın ki, qabaqda gedirəm. Bu nə sözdür, buyurun. Xoş gəlib səfa gətirmişsiniz. Yoldaşım üzrxahlıq elədi. İnşallah gələn dəfə gələr. Xanım Fazili, Simacan niyə gəlmir? Bu dəqiqə gələr. Simacan, gəl qızım.
Əlin ağrımasın. Çox sağ ol. Sima, qızım, necəsən? Çox sağ olun. Xanım Fazili. Xanım Fazili. Xanım Fazili. Bir dəqiqə gələrsiz, sizinlə işim var. Bağışlayın, xanım Fazili. Olar sizdən bir şey rica eləyim, amma səbəbini soruşmayasız. Buyurun. Lütfən burada mənim üçün oxuyun. واسكرفنا ربك وتبتل إليه تبتيلا رب المشرق والمغرب لا إله إلا هو فاتخذه وكيلا واصبر على ما يقولون واحجرهم حجرا جميلا Onun kim oxu? Oğul, axı biz incidirsən. Dost tanışdan ayıbdır. Axı biz gedib danışıb razılaşmışıq. Cəmaatın abır həyası ilə oynamaq olmaz. Əvvəl deyəsən istəyirəm, sonra da deyəsən yox. Mən nə vaxt dedim istəyirəm? Siz israr elədiniz, mən də deməliyəm baş üstə. Təki çətinliyiniz həll olsun. Mən cəhənnəmə. Bəhanədir. Hamısı bəhanədir. Bəyəm o qıza nə olub? Nə ebi var? Ürəyin elə istəyəcək ki? Yox, istəməyəcək. Allah məni öldürsün, bu qədər iş verdim sənə. Yox, bunun dərziliyə dəxli yoxdur. Məndə ara bir belə hallar olur. Təzyiqin düşüb. Taksi tutub gedək xəstəxanaya. Taksini nə inirsən? Dalımca gələcəklər, bir gedərik. Salam. Salam. Cənab Ərəndi? Bəli. Bu kağız sizindir. Lütfən buranı imzalayın. Təşəkkür. Xudahafiz. Oğlum. Al, get ananın dalınca. Paltarını almağa gedib. Dərzinin ünvanı maşındadır. Nə olub? Çağırış vərəqəsidir. Geri qayıtmış çeklərə görə. Get, mən də gedirəm Hacı Fazilin evinə. Görün başıma nə kül tökürəm. Üzr istəyirəm. Sizə də əziyyət verdik. Bu nə sözdür, nə əziyyət? Əksinə, biz əziyyət vermişik. Şükür Allaha, qızınız da xəstəxanada işləyir. İnşallah yetişərik, hər şey düzələr. Çox sağ olun.
İstəyirsiniz, mən də gəlim. Yox, sağ olun. Sağ olun. İnşallah tez sağalarsınız. Bağışlayın. Xudahafiz. Hərəndi. Hərəndi. Hələ gəlməyib. Çoxdan gedib. Başına bir hadisə gələr. Nə vaxt gəlmisən? Nə olub, Hərəndi? Az qalmışdı zindana, salsınlar məni. Xahiş minnətlə iki həftəlik möhlət aldım. Ömrüm boyu heç kəsdən xahiş minnət eləməmişdim. Fazilinin evinə getməmişdin. Fazili o yerə mənim köməyimlə gəlib çıxıb. İndi də evinə gedib ona əl açım. Bir də ki, bu biyabıçlıqdan sonra hansı üzlə qapılarına gedim? Yaxşı, istədiyinizi eləyin. Mübarək olsun. Şeyda, niyə bu qədər fikirlisən? Nəyin qəm-qüssəsini çəkirsən, qızım? O bir vaxt idi. Qutardı, getdi. İndi daha hər şey dəyişib. Keçmiş unudulmağa məhkumdur, qızım. Salam, xanım. Salam, gözəl qızım. Anan evdədir? Xeyr, yoxdur. Çölə çıxıb. Buyurun içəri. Mane olmadım. Oğlumun toy dəvətnaməsidir. Ananla hətmən gəl. Mübarəkdir. Çox sağ ol. Məndən salamdır. Xudahafiz. Xudahafiz. Bağışlayın cənab, Hərəndinin mənzili buradır. Bəli, buyurun. Buradır, buyurun. Sima!
ana deyir başımı itirmişdim. Fərhad Quranı verdi əlimə, dedi oxu. Fikirləşdim bəlkə məni işə götürür. Salam. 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 Keyfiniz necədir? Zəhmət çəkmisiniz? Nə zəhmət? Buyurun içəri. Hoş gəlmisiniz. Fərhad. Fərhad. Ay balam, hardasan? Bayaqdan səsimi eşitmirsən? Adınızı söyləyə bilərsiniz? Adınız nədir? Mənəm. Mənəm kimdir? Mənəm xanım Fazili, Fərhad. Eyvah, sizsiz. Buyur içəri oğlum. Çox sağ olun. Simaya deyin, onu gözləyirəm. Baş üstə, indi deyərəm. Fərhad. Evimiz bu tərəfdədir. Bunu sənin üçün dərmişəm. Al. Hə, təhsil barəsindəkiləri yazdım. Bax, Fərhad, sənə təklifim var. Öz təklifimdir. Gəl Kanada'ya gedək. Bu təzə təklif deyil. Ax, sənə dedim, mən gedə bilmərəm. Qoy bu sualları cavablandıraq. Sonrakını oxu. 57. İslam inqilabının qələbəsində bax, əgər xaricə getməli olsaq, daha bu sualları cavablandırmağa ehtiyac yoxdur. Sima, ardını oxu. Tutaq ki, qəbul olundun, işə də götürdülər səni, nə qədər verəcəklər sənə? Bir də ki, mən bilirəm, sən qəbul olmayacaqsan. Xahiş eləyirəm, ancaq oxu. 57. İslam inqilabının qələbəsi cəryanında siyasi fəaliyyətiniz var idi? Yox. Niyə ki, yaz var idi. Doğrudan? Yaz bütün cəmaat kimi. İran-İraq müharibəsi dövründə cəbhələrdə olmusuz, olmususa onun haqqında qeyd eləyin. Mən bilirəm ki, sən qəbul olmayacaqsan. Səhv eləyirsən. Düz deyirəm, indi görərsən. Niyə bu qədər arxa insan? Ürəyimə damıb. 1000 nəfərdən 10 nəfər seçiləcək. Səni əmin eləyirəm ki, mən o 10 nəfərdən biriyəm. Bağışlayın, cənab. Mənim adım qəbul olunanların siyasında yoxdur. Hara etiraz eləyə bilərəm? Kimə etiraz eləmək istəyirsən? O qədər sizin kimilər gəlib getdilər, etiraz elədilər, amma faydası olmadı. Elədi. Amma mən qəbul olmalıydım. Elə hamı əvvəlcə belə düşünür. Hər halda əgər sizin hər nə sözünüz varsa, şöbə müdürü cənab Camili ilə söhbət eləyin. Cənab Camili, bax, o gedəndir. Buyurun, onunla söhbət eləyin. Cənab Camili. Salamun aleyküm. Salamun aleyküm. Bağışlayın, cənab Camili. Mənim adım qəbul olunanların siyasında yox idi. Elədir. Qəbul olmayanın adı o siyahıda ola bilməz. Axı, zənnimcə mənim şəraitim buna imkan verirdi. Mümkündür. Sizdən üstünləri də olub. Üstünlük? Bu üstünlük nə ilə ölçülür? Sizin cavablarınız, bizim təhqiqatımız, savad və təhsiliniz. Siz cəbhədə dolmusunuz? Bəs biri cəbhədə olmasa onda necə? Biz gərək səni və ailəni müdafiə edənləri yüksək qiymətləndirək. Bu bizim borcumuzdur. Fikir eləmə. Elə yə
yaxşı ki qəbul eləmədilər. İndi başqa çıxış yolları tapmalıyıq. Biz daha da rahat yaşaya biləcəyimiz yer haqqında fikirləşməliyik. London barəsində düşünmüsən? Bağışlayın cənab. Siz ağıllı, əsl nəcabətli bir qız tanımırsınız. Evlənməkdən ötürü mən onu axtarıram. Amani! Haralarda itib batmısan? Əyləş, əyləş. Sən burada nə edirsən? Görürsən də, dondurma satıram. O nə deməkdir? O deməkdir ki, ay, ay. Dondurma satmaq bəzilərinin gördüyü bir çox başqa şeylərdən yaxşıdır. Bir də ki, bununla cəmaatın acı dilini şirin eləyirsən. Bunu mən tanımıram. Qardaş, Ameridir də, Vərqa. İdmanla məşğul olan, indi qızım buraxı bu yaxındakı idarədə işləyir. Şöbə müdürüdür. Bəs Əsxərdən nə xəbər var? Arada görürəm onu. Sən görsən tanımazsan. Özünə qapanıb bir cürşəyə çəkilib, arıqlayıb. O biri də Kəmalidir də. Fərhad. İndi bir zavodu işlədir. Dövlətin zavodudur. Təkərzat düzəldir. Yadında da o 6 kilometrli qaçış yarışında geriyə qalan da Noyen çıxartdı. Fərhad, gedək. Yaxşı, indi. Bu Həsəndir. Hə, xatırlayıram, ədiyalı ondan almışdıq. Sonra da bayram günü tutub aldı bizdən. Yalnız İbrahim şəhid oldu. Yadındadır gecələr nə qədər dualar oxuyurdu. Üzr istəyirəm, gedən yerimiz var, gecikirik. Bu səndə qalsın. Sonra gələrəm, görüşərik. Telefonum da səndə var. Zəng eləyərəm. Hələlik. Xuda hafiz. Sima, bir dəqiqə burada gözlə. O tip bacını xatırlayırsan? Xanım Fatimini. Bəs sən necə? Mən hamını xatırlayıram. Mənim qardaşım o pəncərənin arxasındakı xanım Fatimidir. Onu axtarırsan? Niyə görə? Axı sən artıq kəndirilənmisən? Yerini bilirsən. Bir neçə gün qabaq eşitdim, xəstəxanada görüblər onu. Ünvanı de. Qapını açın da. Kimsiz? Ana, qapını aç, bizik. Eyvah, yenə də tanımadım. Fərhadcan, buyurun. Gəl içəri. Yox, mən daha gedim. Gəl, səninlə işim var, gəl. Nə işim var? Mühüm bir iş. Hər nədirsə elə burada söylə. Olmaz. Niyə? Sonra anlayarsan. Gəl də. Gözlərini bağla. Nə olar, bağla. Hə, indi gözlərini aç. Kanadada yaşamaq üçün ən gözəl fürsət əlimizdədir. Biz axı bu haqda danışdıq, elə deyil. Bax, Fərhad. Bilirsən, mən hər tərəfli düşündüm. Ən ağıllı və ən düzgün yol yalnız budur. Mənə bax. Mən ağıllı deyiləm. Dəlinin biriyəm. Vay. Yenə başladın? Hə, bəsdir, tanım. Bax, canım, hərəndi. Mən istəyirdim, qızım bu cəhənnəmdən tək getməsin.
əri də onunla olsun. Əks tədirdə özüm də varam. Apararam onu. Bizim sıxıntımız yoxdur. Elə əvvəldən də bir sıxıntımız yoxdur. Əldən də içinə verməmişik. Biz elə həminki adamlarıq. Sənsə dəyişmisən. Sənin nəsə problemin var. Problem vəll elə. Əsas məsələ burdadır. Necə, cənab doktor? Geniş yayılmış üfunət. Bu üfunət zəhərli qəlpələrdən yaranır. Sinədə olan ağrılı bir yaradan başlayıb genişlənir. Oğlunuz neçə dəfə cəbhədə yaralanıb? Bilirsiniz. Cəbhə? Xeyr, doktor. Fərhad cəbhədə olmayıb. Bu üfunət yalnız... Bu yolla yaranır xanım. Oğlunuz yalnız döyüş cəhbəsindən belə bir sovqatı özü ilə götürə bilər. Bərəndi, bir söz de. Axı Fərhad cəhbədə olmayıb. Bu nə deməkdir? Sən bilirdin. Çox qorxulu deyil ki, cənab doktor. Hələli heç bir söz deyə bilmərəm. Əməliyyatdan sonra bilinər. Ümid varam ki, yaxşı olar. Bu xəstəlik ağrılar verir. Belə ağrılara necə də dözüb... Anasının yanında demək istəmirdim, cənab Ərəndi. Oğlunuzun yaşamasına çox da ümid var olmayın.
Səsimi eşidirsiniz, cənab? Nə? Hazırdı cənab. Beyhuşdu. Salam. Gec bildim. Halın necədir? Kaçırsan. Hələ ki gec deyil. Nə üçün? Kanada. Bilmirəm. Bilmirəm neyniyim axı mən. Niyə ki? Sən gedə bilərsən. Get. Ürəyini hara bağlamsan get ora. Axı niyə? Bizə heç vaxt heçinə bağlamayıb. Nahaq yerə. Vəsiqələrimizi qaraladıq. Xudahafiz. Xanım Fatimi, ağrı kəsicilərini vurmuşsan? Xeyr, hələ fürsət tapmamışam. Mütləq vur. Baş üstə. Hamıya vurmaq lazımdır. Oldu. Dayan. Nədir oğlum? Mənim üçün bir iş gör. Əleykə salam. Doktor. Halı necədir? Yaxşı deyil. Getdikcə də pisləşəcək. Yəni ümid yeri yoxdur. Onun üçün əlimizdən gələni elədik. Artıq əlimizdən heç nə gəlmir.
Adı Fatime'di. Tap onu. Tap. Hanım Rizvan'ın kızına deyirəm. Mütləq tapar. Niye gitmirsən? İndi gedirəm. Bağışlayın. Hanım icazə olar. Halı çox pisdir. Hiss də vəziyyəti yaxşı deyil. Siz özünüz ki, yaxşı bilirsiniz. Bilirsiniz. Mənimlə danışdı. Yalvardı. Dedi sizden xahiş edeyim. Yalnız. Yalnız bir anlık. Özünüzü ona gösteresiz. Vessalam. Benden bunu istemeyin Cenab-ı Mani. O bu dəqiqə elə bir vəziyyətdədir ki, heç mən də bir şey eləyə bilmərəm. Mən sizi başa düşürəm. Anlayıram xanım. O, ümumiyyətlə, bu həyata razı deyildi. Onu məcbur eləyiblər. Bilirsiniz, o hal-hazırda son dəqiqələrini yaşayır, xanım. Görürsən oğlumu. Səni nə qədər axtarmışam. Burada Fatimə adlı tibb bacısı var. Bəli. Deyə bilərsən gəlsin bura. Nəyə görə? İstəyirəm görüm kimdir. Yalvarırdı ki onu tapım. Demedi ne için? Niye biz anlamadık? Fərhadın çəkdiyi dərdə heç kim dözə bilməzdi.
ah nal eləmədin? Niyə mən anlamadım? الرحمن الرحيم يا أيها المستمر قم الليل إلا قليلا نفسه أو انقص منه قليلا أعوذ عليه برتل القرآن ترتيلا إنا سنلقي عليك قولا ثقيلا إنا ناشئة الليل هي أشد وطئا وأقوم قيلا إن لك في النهار سبحا طويلا واذكر اسم ربك وتبتل إليه تبتيلا رب المشرق والمغرب لا إله إلا هو فاتخذه وكيلا. Bahar çiçəyinin ətri, müqəddəs kəlamdan ətirlənən zaman mən səni bağlı gözlərimin arxasından duydum, sənin yaxşılıqlarını və mərhəmətini. Bahar çiçəyini güləyə tapışır, əgər sən də məni istəyirsənsə,
bu kitabı aramızda olan bir əhd kimi qəbul elə. Əks təqdirdə qoy qalsın. Film 2007-ci ildə Halal Studiyasında dublyaj edilmişdir. Dublyajın rejissoru Mahmənzər Məhəmməd Rəsul qızı. Tərcüməçi Mehrab Xəlilov. Səs rejissoru Nigar Urxan qızı. Montajçı Məlik Qasımov. İnzibatçı Xeyrulla Zeynalov. Dublyajın direktoru Eldar Aslan. Dublyajda iştirak etdilər: Rafiq Əzimov, İlham Əskərov, Səidə Quliyeva, Nəsibə Eldarova, Elşən Çərhanlı, İlqar Cəhəngirov, Rəşid Səməndər, Hüsniyyə Əhmədova, Aydın Əliyev, Əhməd Salahov, Samir Qulamov, Sərdar Rüstəmov, Gülər Nəbiyeva, İradə Rəşidova, Elxan Rıza, Xalidə Əli Məmmədova, Zenfirə Səidi, Mahmənzər Məhəmməd Rəsul qızı, Röşən Məmmədov, Xeyrulla Zeynalov, Tural Ağayev, Kəbirə Əmir Aslanova, Kənan Həsənov, Elnur Hüseynov, Məlik Qasımov. Diqqətinizə görə təşəkkür edirik. Allah amanında.